Sonra Şeyx qiyamətin əlamətlərindən Fərat çayının, hansı ki Fərat çayı İraqda məruf olan bir çaydır. Yəni şirin sulu çaydır, böyük bir çaydır. Bu çayın yəni haqqında Peyğəmbər sallallahu əleyhi ve sellem buyurur ki, o çaydan qızıldan bir dağın çıxmasıdır. Əbu Hüreyrə radiyallahu anhdan gələn hədisdə Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, Fərat çayından qızıldan ibarət bir dağ çıxmadıqca nədir? Qiyamət qopmaz və insanlar bunu eşitdikdə orada toplaşacaqlar, bir-birinə o qızıl üçün vuruşacaqlar və hər 100 nəfərdən 99-u öləcək. Və hər biri deyəcək ki, onlardan hər biri deyəcək ki, ola bilsin o tək qalan mənəm. Yəni bunu bugün Peyğəmbər sallallahu əleyhi və səlləm 1400 il əvvəl xəbər verib. İnsanlar bu xəbəri bildikləri halda yenə gedəcəklər. Deyəcəklər ki, Peyğəmbər sallallahu əleyhi və səlləm bəli deyib ki, o 100 nəfər ora gidib orada vuruşan 100 nəfərdən 99-u öləcək. Amma biri sağ qalacaq. Bəlkə o sağ qalan mənəm deyərək yenə də gedəcəklər. Yəni bu subhanallah həqiqətən yəni insanların necə də dindən uzaq düşməsindən xəbər verir. Baxmayaraq ki, Peyğəmbər sallallahu əleyhi və səlləm başqa hədislərdə çəkindirir, qadağan edir ki, Fərat çayından o qızıl çıxdığı zaman nədir? Oradan kimsə ora gələrsə oradan heç nə götürməsin. Məqsəd nədir? Çünki insanlar onun üçün vuruşacaqlar, fitnə baş verəcək və sən o fitnəyə girmə, o fitnədən uzaq dur. Ora gedib o qızıldan nəsə götürməyi Peyğəmbər sallallahu əleyhi və səlləm qadağan edib. Müasir dövrdə yaşayan bəzi alimlər bu hədisi təvil ediblər ki, bundan məqsəd neft yataqlarının çıxmasıdır. Ki neftin çıxmasıdır, İraqdan çıxan İraq neftidir və s. bu kimi şərhlər veriblər. Lakin müəllif ona rədd edir ki, bu doğru deyil, bu xəta bir rəydir. Çünki birincisi hədisdə açıq-aydın qızıldan bir dağ gəlir və neft qızıl deyil. Çünki neftin adı neftdir, yəni həqiqətdə neft, yəni insanlar onu məcazi mənada yəni qızıl adlandırsalar da, ağ qızıl və s. nəsə deyilsə adlar qoysalar da, lakin nədir? Qızıl deyil. İkincisi, Peyğəmbər sallallahu aleyhi və səlləm deyir ki, o nədir? O qızıl bu çayın suyunu nəyəcək? Suyunun qarşısını alacaq, o dağdan olan insanlar o qızıl yatağını görəcəklər. Sudan çıxan yatağı görəcəklər. Lakin Peyğəmbər sallallahu aleyhi və səlləmin xəbər verdiyi nədir? Sudan açıq aydın qızılın çıxmasıdır. Lakin biz bilirik ki, petrol, yəni neft suyun altından çıxır. Yerin altından çıxır, sudan çıxmır. Sudan neft çıxmır, hardan çıxır? Yerin altından çıxır. Yəni xüsusi alətlər, cihazlar istifadə etməklə çıxır. Və Peyğəmbər sallallahu həmçinin cavablardan biri nədir? Peyğəmbər sallallahu əleyhi və səlləm bunu Fərat çayına xüsusləşdiribdi. Başqa dənizlərlə və yaxud çaylarla xüsusləşdirməyib. Sırf bunu Fərat çayına aid olduğunu deyib. Və neft də biz bilirik ki, yəni təkcə Fərat, yəni heç bir yolda hər dənizlərdən də, okeanlardan da, hər bir yerdən çıxa bilir. Yəni bu tək Fərat çayına aid deyil. Və dördüncü cavab alimlər deyirlər ki, Peyğəmbər sallallahu aleyhi və səlləm hədisdə buyurur ki, ora gələn hər kəs o xəzinə üçün nədir vuruşacaqdır. Və bu vuruşmaq neft ilk dəfə İraqda neft çıxanda bu vuruşma, bu savaş baş vermədi. Fəratın üzərində belə bir savaş baş vermədi. Və Peyğəmbər sallallahu aleyhi ve sellem həmçinin oradan götürməyi, o qızıldan götürməyi qadağan edib. Yəni necə indi yaxşı neftdən necə götürə bilər? İnsan necə nefti özündən daşıyıb apara bilər? Sıra insanları necə daşıya bilər? Və bu hamısı bu dəlillər göstərir ki, nə deyə məqsəd orada? Məqsəd həqiqi qızılın çıxacağıdır və bu da qiyamətə yaxın baş verəcək.